Şahbazov Solmaz dostu qızının həyətindədir bu çəkiliş. Bu çəkilişi ona görə bu kadrı sizə göstərdirik ki, burada Biləsuvar rayonunun polisinin elədiyi vəhşilikləri sizə göstərmək üçün bu kadrlarda çəkiliş. Bu Şahbazov Solmaz dostu qızının həyətidir, yaşadığı ünvandır. Burada Şahbazov Rauf Malikoğlu, Şahbazov Rəşad Malikoğlu bu evdə, bu ünvanda yaşayır. İndi məhbus həyəti yaşayırlar onlar. Və bu evə daxil olan qaz turbasıdır. Biləsuvar polisinin elədiyi vəhşilikləri sizə göstərirəm. Baxın, evə daxil olan qaz turbasıdır. Bax, qaz turbasını gör necə əyiblər. Və burada, baxın, qaz turbasının əyilməsi. Bunun nə məqsədləri törədirmişlərsə, evin giriş qapısı bağlıymış. Və bu qaz turbasını ona görə əyirmişlər ki, evə qaz sızsın, onlar qapını açsın və götürsün Şahbazov Rafı aparsınlar. Şahbazov Rafın ardınca gəlmişmişlər onlar, həmin polislər, 30 polis. Onların başında duran əməliyyatın rəisi, əməliyyatın rəisinin adı Toğruldur. Həmin Toğrul əmr vermişmiş o polislərə, evi mühasirəyə almışmışlar, 30 polis. Və bu qaz turbasını bax belə bu dərdə salıblar. Bax, baxın, bir də göstərirəm, təkrarən, baxın, qaz turbasına baxın. Və sizə evin giriş qapısında olan vəhşilikləri də göstərəcəm sizə. Bu evin giriş qapısıdır, görürsünüz, evin giriş qapısıdır və bu evin giriş qapısında olan hadisə olan vaxtı polis evə gələndə, hücum çəkəndə, baxın, qapı örtülmür, bu evin giriş qapısıdır, qapıya o qədər müqavimət göstəriblər, qapı əyilib, həmin bu qapı əyilib, dəmir qapı və örtülmür, hələm düzəlib bu. Bu evdə möhkəm qardaşım Rafı, uşaqlar əyaq altında gedirmiş, polislərin əyağının altında və qardaşım Rafı burada döyürmüşlər. Möhkəm döyüblər. Bu hadisələr ona görə baş verib ki, bizim həyətdən iri buynuzlu heyvanı aparmışlar. Neçə illər bundan qabaq. Qardaşım Şahbazov Rafın toy zöngəsi idi, toy danası deyirlər. Onu aparmışdılar və ondan sonra bu hadisə baş verib. Qardaşım dəfələrlə yuxarılara müraciət etməyinə baxmayaraq və polis və rayon polisi, rayon prokuraturasına oturan prokuror icra hakimindən xəbərdarlıq olunur ki, yazma bizim başımıza ağrıdırlar. Sənin danuğu aparıblar, bizə adiyyəti yoxdur. Cərə aparıblar, cəhənnəm aparıblar, bizə adiyyəti yoxdur. Çünki siz belə də olmalısınız, burada adiyyəti var imiş. Çünki kənddən talanan 100-ə yaxın iri buynuzlu mal heyvan aparılmışdı. Bəli, iyirli xırdalı mal heyvan aparılmışdı. Ona görə də ki, polis bunu görməməzliyə vırırdı, qulaq ardına vırırdı. Qardaşım da dəfələrlə yuxarılara müraciət etməyinə baxmayaraq, buna müsbət cavab, nə də ki, işin arayıb axtarılması barəsində heç bir məlumat verilmirdi. İndiyən, bugünkü günə qədər də heç danadan nə xəbər var, nə səs-soraq var, nə kətdə uğranan mal heyvandan səs-soraq var. Sonradan işin üstü açılandan sonra, işin üstü açılandan sonra o gəldi kətdən, köhnə yol polisinin, keçmişdə yol polisi işləmiş Bədəlov, Fəral, Feyzullu oğlunun batçı uşaqları çıxdı. Bəli, onların basçı uşaqları çıxdı. Bəli, tövlələrində, bazarda əllərində tutuldu. O işin üstünü açmağa nail olmaq istəsə də polis açmaq istəmədi. Nəyə görə? Çünki həmin polisin basçı uşaqları kəndin icra nümayəndəsinin kürəkəni və qızı idi. Çünki həmin yol polisinin batçı uşaqları və onlar qohum idi, zəncirvari qohumdur. Həmin kəndin icra nümayəndəsinin qızı kürəkəni və əmsi də polis idarəsində baş buxaltır işləyirdi. Polis idarəsində baş buxaltır Bağırov, Vaqif Nadiroğlu.
Və bunları həmin insanlar, həmin vəzifəli şəxslər himayə edirdilər, işləri, gizli işləri örtbasdır edirdilər, oğruq işlərini örtbasdır edirdilər. Ona görə də ki, qardaşıma dəfələrlə təzyiq olunmuşdu, qardaşım dəfələrlə döyülmüşdü, işkəncələrə məruz qalmışdı, dəfələrlə. Bu üçüncü dəfə idi. Qardaşım deyirdi ki, öldü var, döndü yoxdur, mənim toy zöngəm ya dala qayıtmalıdır, ya dəymiş, mənə dəymiş ziyan ödənilməlidir. Ona görə qardaşıma möhkəm işkəncələr verirdilər və qardaşımı da bu səfər yazdığına görə, yuxarı yazdıqlarına görə və onu qardaşımı götürüb aparmışdılar polis şöbəsinə. Həyətdə bu hadisəni törətdikdən sonra qardaşımı götürüb, qardaşlarımı daha doğrusu götürüb aparmışdılar Belasvar polis şöbəsinə və orada işkəncələr davam edilmişdi. İşkəncələr qardaşlarıma qarşı zor tətbiq olunmuşdu. Qardaşım, kiçik qardaşımın heç buna adiyyəti yox idi. Məktəbdən gəlirdi, uşağın birini gətirdi. Onu da oğurlayacaq. Bu nə tər şeydir, balam? Bu nə tər haqqısaqdır? Bu nə tər polisdir? Bunu avam danışa, kətçi adam danışa bilər, ağzına gələn danışa bilər. Bu polisə paqonu verimlər ki, ağzına gələn danışmağa, uşaq oğurlamağa, ailə uşağı təqdir eləməyə, heç ayıb döyür bu polislərə, bunu ayrı deyiləsinlər Azərbaycanımın gözəl oğlanları. Üç aydın mənim balalarım, nə səbəbə həbsdədir, özlə gəlirlər, apartım törəkdə yeməyi də vermirlər, özləri yeyirlər, vermirlər mənim uşaqlarımın yeməyi. O da bir işkəncə. O da bir işkəncə. Niyə mənim Rəşadın nə günahı var idi, xanş edirəm, bunları ekspertdən keçirdim, xanş edirəm, yoxluyum, Toğruldum, Lüqardım, Firdundum, orada Arazdım, orada var, Elvindir, orada 6 nəfər. Gör, mənim uşağım candı. Bizdən o böyrək, bizdən ürəyinə düşürdü, bizdən mərdəsində, bizdən böyrəkinə düşürdü. Ziyar park deyirdi. Nə səbəbə? Niyə oğruları buraxıbsa, doğruları işgəncə verirsiniz, hə?